Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq şairi Ramiz Rövşən moderator az vasitəsilə bugün səhər saatlarında ürək tutmasından dünyasını dəyişən ilahiyyatçı, alim Hacı Şahin Həsənli haqqında bunları söyləyib. Azərbaycanın ən ağıllı və səviyyəli din xadimlərindən biri olan Hacı Şahinin ölümü məni çox kədərləndirdi. Son statusunda mənim şiirimi paylaşmağından və dünya ilə mənim misralarımla vidalaşmağından çox təsirləndim. Yeri beşit olsun, ailəsinə, doğmalarına və bütün onu sevənlərə dərin hüzunla başsağlığı verirəm. Günlər yarpaq kimi qopmur ömürdən, qopur diş kimi, dırnaq kimi. Hər keçən gündən iz qalır, üzümdə cırmaq kimi. Çətini yaşamaqdır, ölmək nədir ki, heç nə. Son dəfə nəfəsini çəkib içinə, bir dərin suya baş vurmaq kimi. Su içindən gəlir dünyaya insan, nə var su içində ölməkdən asan. Xeyri yox, lap dönüb balıq olasan, əcəl durub yol üstə qırmaq kimi. Qıymadın bir kimsəni oyatmağa, bu səhər üst tutub süb azanına getdin. Bizdən ayrıldın daha, ən əziz dostun yanına getdin. Daha nə dərdin, yanında dostun var Allah kimi.